Cəlilabad rayonunun Uzuntəpə kənd sakini 2006-cı il təvəllüdlü Nəsib Nəsimi oğlu Quliyev itkin düşüb. O, aprelin 27-si yaşadığı evdən çıxıb və geri qayıtmayıb. Nəsib Quliyevin əlamətləri belədir. Boyu 173 cm, gözləri qonur rəngdə. Evdən çıxdığı zaman əynində göy rəngli cins şalvar, qara idman ayaqqabısı və qara gödəkçi olub. Onun barəsində məlumatı olanlardan Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə, həmçinin Cəlilabad rayon polis şöbəsinə 055 248 17 33 nömrəli telefona zəng vuraraq məlumat vermələri xahiş olunur.